Tamam aziz izleyiciler, ben Seyitzade Rauf Telmanoğlu. Gördüğünüz bu maketi 2020 yılın yanvar-fevral aylarında düzeltmişim. Deməli bu Şuşa şəhərində yerləşən Yuxarı Gövhər Ağa məscididir ki, bu məscid zərbələrə məruz qaldıqdan sonra minarələrinin uçulmuş və güllabaran olunmuş halda olan maketidir ki, bunu mən 2 ay ərzində, 2 ay vaxt sərf etmək şərtilə düzeltmişim. Deməli mən bu məscidi özüm şəxsən görməsəm də, sadəcə olaraq sosial şəbəkələrdə görülmüş şəkillərinə baxmaq şərtilə mən bunu düzəltdim və mən bundan sonraki illərdə də belənçik qorunub saxlanan bizim memarlıq abidələrinin düzəltməsinə sizə söz verirəm. İzlədiyinizə görə sağ olun.